Əjdaha illərinə belə baxsaq, e, dünyada belə qəbul olunur ki, özündən əvvəlki 2 ildə dağılmış, pozulmuş nizamı qaydasına salan əjdaha illədir. Çünki pələng illəri müharibələrlə yadda qalır, pişik illəri dövüşən illərlə qıtlıqla yadda qalır. İnsanların maddi rifahı aşağı düşür. Pələng illərdə doğrudan müharibələrdir, özüm də tarixi xronologiyanı araşdıranda görürəm, iki dünya müharibəsinin hər ikisi Baş Pələngilində başladı 100 illik mübarizə. İkinci Dünya müharibəsindən sonrakı ən böyük savaş sayılan Rusiya-Ukrayna mübarizəsi də elə Pələngilində başladı. Yəni belə bir təəssürat, təsəvvür var, qənaət var. Əjdaha elində amma daha çox sülh bər qararı olur. Mən çox araşdırmışam. Yəni o tarixi hadisələri, məs o dövrə düşən. Demək olar ki, belə ciddi mübarizələr olmuyor. Rusiya Ukrayna müharibəsi müddətini şخصən hesablamışam, noyabra qədər bu davam edəcək. Amma may ayına qədər Fələstin Qəzza, yəni Qəzza-İsrail münaqişəsi bitəcək. Sülh müqaviləsi də 2024-cü ildə Ermənistanla Azərbaycan arasında bağlanacaq. Hətta prezident seçkiləri olmasaydı belə 2024-cü ildə böyük məmur istey falan şahid olacaq amma prezident seçkiləri də bu prosesi bir az da sürətləndirib yeni, daha geniş miqyaslı edə bilər. Təkcə icra başçılarının 40%-dən çoxu ıı, dəyişəcək. Nazirlər kabinetində də ümumiyyətlə çox sahələrdə bu il ıı, xeyli, belə deyim, pensiya yaşından yuxarı vəzifədə oturanların demək olar ki, əksəriyyəti dəyişəcək. Bu gün populyar olan məmurların ıı, işdən çıxarılmasının yaxud da ıı, pensiyaya, təqauda göndərilməsinə şahid olacağıq tin təqvimində hər bir ilin öz tendensiyası, belə də bir devizi, bir şoarı var. Əjdaha ilə odur ki, tək yox, müştərək şəkildə hücuma keçmək, yəni irəli atılmaq, öz hədəfinə doğru getmək və özünə inam. Özünə inamı olmayanları belə də ki, əjdaha cəzalandırır. Əjdaha ilə xarakterik olan hadisələr də diqqət çəkir. Daha çox təcvilki zəlzələlər özünü əjdə hallarında daha çox göstərir. Məsələn, Pələng illərində bayaq dedim müharibilidir. El el arasında deyirlər, qoyun ili bərəkətlilidir. Oradan da görürlər ki, həmin illərdə ruzi bərəkət normal olur. Amma Pələng illərində çoxlu sayda mən təsdiq etdim, o son min ildə hətta dünyanın dünyada 2-ci yerdə olan Çindəki zəlzələdə o həmin vaxtda düşür, 840 min insan ölüb hətta deyələr 200 minlərdən çox dələ yerin altında qalıb. Özümüzə gələn 2000-ci ildə əjdahil idi, Bakı da zəlzələ oldu. 2012-də Zaqatala da oldu. Günəy Azərbaycanda 90-dan çox kənd yer üzündən silindi. Amma o demək deyil ki, elə hər əjdahilində belə dəhşətli zəlzələ olur. Amma hər halda tədbir görmək məncə yaxşıdır. Amerikada nə Joe Biden, nə Donald Trump prezident olmayacaq ə yəni, bu bir mənalıdır. Amma digər kim olacaq? Onlar təvəllüdünü, astroloji xərtəsini bildiyimə görə deyirəm. Amma e, digər namizədləri bilmədiyimə görə konkret e, deyə bilmərəm kim seçiləcək. Ya yəni, namizədlərin hamısı bəlli olsa, e, sonra ikisi qalır onusdadır. Mən onu təyin edə bilərəm. Putin qalacaq. Azərbaycan da təbii olaraq Əliyev qalır. Yəni, Türkiyədə də bələdiyyə seçkiləri, durda da qeyri-adi bir hal yoxdur. Amma Zelenskinin faizə doğru hakimiyyəti itirmək ehtimalı yüksəkdir. Başınıyanda, əgər fevralın sonuna qədər davam gətirsə, yenə də hakimiyyətdə qalacaq. Yəni tezis deyirlər, çevriliş eləmək isteyirlər, aşdırmaq istəyir, suyu qəsd filan, amma fevral da onun üçün çətin. Eee, ondan sonra yenə qalacaq. Mən bir neçə yerdə açıqlama da verdim ki, elə il girəndən İran üçün böyük fəlakətlərə start veriləcək. Elə il girən kimi ayın 4-də Binesə gün öncə orada ağır terrorlar oldu. E, sonra böyük, rütbəli, yüksə rütbəli məmurları, hətta Qasım Süleymanın yerinə olan general da Yemendə e, hava limanında bombalanarkən təyyarədə öldülər. E, yəni bu il fərqli olacaq. İran üçün ən ağır sınaqlar. 79-cu ildən sonra İran İslam inqilabından sonra ən böyük hətta may hadisələrindən ötən iki məhsa əmininin qətlinindən sonrakı o çaxınaşmalardan daha böyük bu il İranı gözləyir. Onun nəticəsi necə olub-olmayacağı dünyanın, İranın və e, ordakı insanların iradəsindən asılıdır. Onu proqnozlaşdırmaq çətindir.